Sumqayıt şəhər 19 nömrəli tam orta məktəbdə 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü və əlifba bayramı münasibəti ilə keçirilən tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şagirdlərin biri-birindən maraqlı çıxışları hər kəsdə xoş ovqat yaradıb. Tədbirdə çıxış edən 19 nömrəli məktəbin direktoru Pərvanə Ramazanova qeyd edib ki, 1 iyun 1950-ci ildə Qadınların Beynəlxalq Konfransında uşaq hüquqlarının təmin edilməsi ilə bağlı təkliflər səslənib və elə həmin tədbirdə də 1 iyun tarixini uşaqların beynəlxalq müdafiəsinə həsr etmək qərarı verilib. Bundan sonra iyunun 1-i uşaqların beynəlxalq müdafiəsi günü kimi tarixə düşüb. Dünyanın əksər ölkələrində olduğu kimi bu gün Azərbaycanda da qeyd edilir. Çıxışdan sonra tədbir ədəb-bədii kompozisiya ilə davam etdirilib. O bəzən vaxt saralar, bəzən də yaşıl qalır. Meyvələrin çoxudur, ağızların dadıdır. Daha sonra məktəbdə keçirilən tədbirlərdə fəal iştirakına görə bir neçə şagirdə fəxri fərmanlar təqdim olunub. Şəmistan Fikrətli, Valid Kərimov, Dünya TV.